Bir sual. A və B ədədləri bizə verilmişdir. Və x, y burada şərtdə natural olduğuna qeyd edir. Ortaq olmayan sadə vurğuların hasilini istəyir. Əvvəlcə xatırladaq ki, bu sual MŞM-in bazısı zəiflər olan üçün bir kitabındandır. Ortaq olmayan sadə vurğuların hasilini tapmaq üçün əvvəlcə həmin ədədlər sadə vurğulara ayrılmalıdır. Düzdür, bizə A və B ədədləri sadə normal ədədlər kimi verməmişdir. Bir həlli formasında vermişdir. Biz onları sadə vurğulara ayıraq. 4'ü 2 vurulsun 2 kimi yaza bilərik. İstəsəniz x kvadratı və y kubunu da parçalaya bilərsiniz. Mən məsələn belə yazmağı tercih etdim. B'ni 12 x üstü 4 və y'nin kvadratı. 12'ni 2 vurulsun 2 vurulsun 3 x üstü 4 və y'nin kvadratı formasında yaza bilərik. Ortaq olmayanlar hansılardır? Gəlin indi ortaqları çıxardaq. Ortaqlarımız məsələn hal-hazırda ədədlərimizdən ortaqdır. 3 isə ortaq deyildir. Hər birində x kvadratına qədəri var. Amma buradan x kvadratının elə bir x kvadratları ortaqdır, amma aşağıda bir x kvadratı qalır. Y kvadratları da oxşardır. Yuxarıda bir dənə y qalır. Deməli, ortaq olmayanların sadə vurğuların hasili 3x kvadratı y formasındadır və bu D variantıdır. Yavaş şimdi.